Demək tezdən mən gəlmişəm. Space kanalına baxdım. Demək çox narahat oldum. Demək bu ağaclar hansı bir şikayət olunan yer bax bura. Çarx petrolun yanına bax ağaclar sıramla gedir. Bax görürsünüz. Ağaclar sıramla gedir. Bax gedir. Demək gəlmişik bax. Buna bax. Evet. Görürsünüz. Görürsünüz. Demək bax. Servisin traktorları var, yol açıqlar burada. Burada bax. Həmən yer var burada, bax burada görürsünüz. Görürsünüz. Bax görürsünüz. Kəsilən ağaclar, görürsünüz. Demək bax bu ağaclar burada kəsilir. Görürsünüz. Bax. Bunu ay millət, ay ölkə başçısı, ay hörmətli. Bax bunu sübut eləyə bilmirəm. 3 ay, 4-cü aydır. Bax burada şəhər sahibi, bax buna bax. Bax bu ağacları buradan kəsilir. 10 metrə ağac kəsilib. Space kanala çıxıb oradan Məlik Ömmədin dağılın danışır. Görürsən? Onların deyir mövqeyi belədir ki, orada olmayıb, polis burada axırır. Ha, polislik burada nə iş var? Fark budur. Bax kəsilən ağaclar, bax buradan bir ağac kəsilir. Bax mən də burada çıxış edirəm, bax bura. 4 aydır, bax görürsən? Amma bunu kör-kör, bunu bağça uşağı da bilir ki, bu Kosmosdan Hikmət Əlizadə Ekologiya Nazirinin Daxili Tədqiqat Dairəsinin rəisi Kosmosdan baxır baba. Amma bunu kim görmür? Ay Allahı pürüz görsün. Adamda vicdan, namus, kişilik, qeyrət olmalıdır. Space kanalı deyir ki, o mövqeyi Məharət Mustafayev yazıb ki, orada polis araşdırma var. Polisin burada nə araşdırması var? Bax bunu kör-kör, bunu 80-90 min hali var. Gəl baba, o buradan bura kəsib var, ata çıx. Obyektinə. Burada lizing rəsmi. İcra başçının icazəsi ilə. Bax mən gəlmişəm bura, bax göstərim. Bax görürsün, betonlayıb buranı. Gör bax, bu faktdır, bax qardaş. Bax, bu faktdır. Bax kəsilən ağaclar bax. Bunu nətər inkar eləmək? İnkarı eləmək namusu, qeyrəti, kişiliyi olmayan adam buranı inkar eləyər ki, burada ağac olur. Fakt burada cərimə olur. Farid Əliyev, Farid müəllim, ekologiya ali regional müdür buranı cərimə elətdirib. Şirvan məhkəməsində olur. Faktdır bu, əyanlı faktdır. Görürsünüz, İcra başçısının razılığı var, İcra başçısının müavini var. Bu faktdır daha. Bax, bayağı bir daha. Bunu kim dananın namusu, qeyrəti yoxdur, kişiliyi yoxdur. Bu Azərbaycanlı deyir. Bax, bunu danan kişilikdə iyi olmayan adam. Yəni vicdanı yoxdur. Bax, bunu dana. Bax, buranı təzə, hamısı təzə. Hamısı təzə qurublar. Hamısı bax, əlil yolu, əlində araba aparan yolu. Hamısı təzə. Burada olmayıb belə şey. Bu varata olmuyor. Zabor olur. Və budur. İndi Allahınız bilsin, özünüz bilin. Vicdanınız bilsin, qeyrətiniz bilsin. Bax, mən bunu bax, bu beləsinə faktı deyirəm. Şirvan şəhəri Naxçıvan küçəsi. Hamısı ağac olur. Və budur. Biz axıracan.